Yavuşcan mı sen? Burada niye çacılık ibadet ha? Bacım, mən ölüm, yalandan tarif eləmə bu. Mən cəbində evdə bir daha çay isəm, ərin səhdələr ölər qıtmırlıqdan. Yaxdı da, onu gələ burada denə da ha. Nə xəbər? Bacı, qurban olum, bacılıqda bir daha işim düşüb sənə bacı qeydəşliqda. Faməldə, dövrübərdə bir dana mənə laksir adam tap da. Laksir adam? Cumanım özümə gedir. Da məndən laksirisin, sən burada tapanmasan. Güldürmə, Allah cəlalıma çox şükür. Da bizim laksirimiz bu olsa, gör o bizlər nə mənədir da. O, mənim nəyimdir? Bu güzəllikdə heykəl, qiyafə, utan xəcalətcə. Nəyim dəyi, mən deyəm laksiri bu. Bir qəşək heykəl, qiyafə, əndam, tip. Heç olmasa biraz xoş şil ola. O cür da, bəs. Ged elə gözün tap, ged, ged, geç. Nə biləyirsən məsəl? Kəsi danışdırmaq olmur. Səlam dayı, və burada niyə? Haydan gəlsən? Danışqahdan gəlirəm. Danışqahdan? Bu cür danışqahdan gəlsən? Danışqah libası da da, dayı. Baş ömə nə? Sən danışqahdan gəlsən, ya bəndəyə təxtidən gəlsən, hə? Günah səndə də ki, günah o ustadda səhb elə kilasa qoğur. Gəyəm buya sən o ustadın qısısına. Dayı, hamı bir cür giyinir da. Hamı gələt edə geçirsə, geçirəm. Yalla. Yaxçı da, onu qoy yerə da, gələndən elə belə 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 belə. Qoy yerə bəssi də. Başım, nənəvə zəhvirdin, dedin gəlməyəcək ha? Bəli, voice yolladım. Voice-la yox ki, adam kimin götü zəhvir, denə mən gəlməyəcəm nahara. Dayı, deyirəm, voice yolladım da. Ha, voice uzat bilməsi, götü zəhvir, denə mən dayı ilə gəyirəm nahara. Bıdı, babax, yollamışam, sinəliyib, özdə yazıb, olsun. Sağ ol, qədəm xeyr, sağ ol. Sinzat da bilir nə mənədir. Bəli, hamı sizin kimin olmaz ki, indi hamı ötür biz atdanan irtibatdadır. Hələ dayı, bax görüm, nə əcəb gəyirik nahara. Bax, bir şubu yığ başa gör, nə deyirəm. Gəyirik bir dana restorana, çox laksir restorandır, çox. Gəyəcək orada, sən bir cür məndən gəyəcəksən içəriyə, bir cür vanımı deləyəcəksən ki, hamı fikirləsin bəlkə. Belə də, başlaftın nə deyirəm. Aha, bildim nə deyirsən. İstəsən birinə acıq verəsən. Həm də. Xop, o mənə deyirdim, mən yaxcılı baş yedim də. Hələ bir belə də qeyrətimi qoymuşam ayağımın altına görər, ha? Başı özüm zabit orada çəkəcəksən, ha? Bildin? Başı, vəli xob, hətta əqəl çöksən libaslavı dəyəşəydim. Bunlar çox xəzdirlər. Yaxdı da, uzun danışma, uzun danışma. Şubu yıx başı va. Nə deyirəm, diqqətlə qulaqsa bildim, para qoyma, ha, orada. Bəh! Bəh! Səlam əleyküm. Xoş gəl. Səlam, yaxsız. Səlam, qızım, sən yaxdısa. Görəm ki, yola düşübsən. Geçsə, geçsə, zaman geçsə, mən gəlim. Geçsə, düz deyim, mən də gəlirəm. Nə deyirsən, nə deyirsən? Baba, heç zat, deyirəm, pü, bir dəqiqə bir döz, ne eləyirsən? Deyirəm, ha, biləxərə, mənzurum budur, ba. Özüvə layiq, bu restorana layiq, bir nəfər tapdın, saldın, yava hə, gəldin. Hə, güzəşdir, bəl. Qurbanca, əlbəttə bilirsən, elə hər kəs sən də, ha, hər kəs gəlsə, mənim gözlərim üstə yeriz var. Amma mən ölüm, mən ölüm, asanım bu mənciqaq. O qabaqcan gəldiqlan axı, olan sən elə yetikəni vırdın qoltuğa, de budur, ya Allah, gedirik ara, restoranı, beynəlmil əliyə su. Düz deyirsən, onlar vağən mənim abrimə partı. Qurban olum sənə, öp, sən də öpərəm da, indi, hə, indi. Geç, işin yox, geç. Bizə yetik. Bak, hə. Qoyma, ha, mətəl qalsın, nə mənə gətdilə, qəşək soy, təmizlə. Qoyma, qatçən gələzada əl vırsın, elə moz elə belə əslə, ver yesin. İcazə buyur. Baba, niyə elə elə sən axı? Həmmi şöpbaq olmaz. Geçin. Mən pəmdüşə ziyirəm. O nə mənədir? Pəmdüşə zda, bir də fərunsəvi qəzadı, piş qəzadı, çox yeməlidir. Sən nəmə neysən? Bizim zəmini ruz varız deyə. Xeyr qolban, o super ruzdur. Aha.
Aa, ötür bak, mənə bir tane silah o kebap ver. Bəli. Dədə baba silah o kebabı. Qəşək çörəyi də çox olsun. Soğan da nə qət başa alsan təp içirə. Siz də buna meyliniz var. O, bir dəqiqə siz. Gözün dedi də, dəmçöz dedi də, dəmçöz. Yani mənə? Dayı, dəmçöz yox, dəmçöz. Piş qəzadır. Mən qəzə boritoyu morq yiyirəm. Boritoyu morq. Brit, mənə deyəcəksən, boritoyu morqı verəcəksən, yesin. Gönlə mənə deyil. Gətir, fəqət iki daha da canlıya dəyən sərin gələn uşağı bəbi. Ayrı bir şey meyliniz yoxdur. Gel Allah işlər biraz gətsin. Çəş bu. Zeyrən oğlandı. Çox ədəblidir, bak yaman deysən də heysat deyim. Bak görürüm, sən də ölən günündür da burada, ha? Kəfən müftədi tüş öldü da bir şey. Ya sen neden evde sana dem döşez verir? Derdin dem döşez yiyeyim burada sen dem döşez. Aferin, dem döşez yok, hem döşez. Saniyen, bir şey daimle çıkmışam eşiğe, ha kıtmırıq ya sen. Belda, işim düşüktü. O koy yeri o adalardan hoşum gelmez. Koy yeri, başınızı sen sence, başınızı sence. Başınızı sen, daha da yok. Əcdəd üçün, hətta deyəcəksən, eci üçün. Bildin nə deyirəm? Bak, eci üçün, hanı bə? Kim? O qız şiqərdi biləsin, his verox da. O, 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 gəldi, gəldi, gəldi. Xanım, siz hansı rəngidən xoşuz gələr? Mən, Tusi. Gələ, Tusi'dan rəh çıxar. Tusi, bəli. Elə ona görə bu fəzayı tuğsunu intiqab eləmişəm daha mən sizə. Çox gözəl fəzadır. Çox adamlar mənə yalvarır ki, sənlə gələk oturaq bir dənə bir məkan denizidə mən qəbul eləmirəm. Sələm Səmanə, sən nə əcəb burada? Sələm. Yaxdısız, Hüsad elə beləsiz. Səmanə, var sələm, sən gördürəm. Günəm uşaqlarla çıxmışdıq eşə yerin boş, vətən sənə yerin boş idi. Şimdi, hava mertelisiz. Salam, ben Samanan hemkilasıyam, Arash. Bak şöyle ben edemeş. Bak şöyle, Samanan bu var, ne menesim ben hemkilas bundan kurta. Ben kimse? Ben Amidem. Yani hem emi görseniz ama hem öptüreceğiz ama Samana, Samana. Hem döldüreceğiz ama sabah taberde davet edin. Eyvallah, gel gel. Gel. Gel buram. Sen bir de ben koysam o danışkaha giresen tüpürmem üzüme. Dedemin oğlu dermiş başına görün. Geç başına, yer başına. Görürüm. Ne olup? Ama sen söyleme her ne olup, sana ne? Mene ne? Özümüz billuk. Ağa başkanım, bir de bu ağa buraya geldi, çaya koymayacaksın ha. Ki o ne? Bu seni geldi, çaya senden bileceğim. Cinde bir elde vereceğim burada, eh. نمیدونی چقدر حالم گرفته شد دنیا تو رو از من گرفت قسمت نبود آخر بهت برسم شاید آهت گرفت نه دارم دیوونه میشم